Zəngilan rayonunda ağıllı kənd konsepsiyası əsasında yenidən salınan Ağalı kəndinə əhalinin köçürülməsi davam edir. Sentyabrın 7-sində Abşeron rayonunun Masazır kəndindəki Zəngilan şəhərciyindən növbəti köç karvanı yola salınıb. Daha 63 nəfər, 12 ailə yeni salınmış və ən müasir infrastrukturu olan kənddə onlara verilən evlərdə daimi məskunlaşır. Köçürülən ailələr əsasən müvəqqəti məskunlaşma yerlərində ən ağır şəraitdə yaşayanlar arasından seçilib və bu zaman köçürülmə üçün təqdim edilən yaşayış sahələrinin həcmi nəzərə alınıb. Köçürülənlər arasında 1-ci, 2-ci və 3-cü ağalı kəndlərinin hər birinin sakinləri var. Məcburi köçkünlər daimi yaşayış yerlərinə qayıtdıqdan sonra 3 il müddətində dövlətin onlar üçün müəyyən etdiyi sosial müdafiə tədbirlərindən yararlana biləcəklər.